Prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, Birinci Vice Prezident Mehriban Əliyeva və oğulları Heydər Əliyev Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər edib. Burada hərbi hissənin açılışında iştirak ediblər. Müzəffər Ali Baş Komandan hərbi hissəyə döyüş bayrağını təqdim edib. Sonra dövlət başçısı, Birinci Vice Prezident və oğulları təlim mərkəzi ilə tanış olub və təlim fəaliyyətini izləyiblər.